Vətən müharibəsində şəhid olan polkovnik leytenant Qərib Baxşəliyevin 4-cü övladı doğulub. Körpəyə Cənnət adı qoyulub. Şəhidin yeni doğulan övladı Cənnətin zəruri xərcləri Yaşad Fonu tərəfindən qarşılanıb. Bu məqsədlə körpənin anasına 1000 manat təqdim olunub və dünyaya yeni göz açan körpənin adına 5000 manatlıq hesab açılacaq. Müdafiə Nazirliyi tərəfindən isə anaya pul vəsaiti və körpənin ilkin zəruri ehtiyaclarını qarşılayacaq hədiyyə dəsti təqdim edilib. Xatırladaq ki, mərhumun 2 oğlu və 1 qızı vardı. Sağ olsun, mən təşəkkür edirəm Yaşad Fonduna da. Həmişə maraqlanırlar. Təşəkkür edirəm. Ayın 19-u. Və bu ilk əvvəl bu çətin dönəmdə Cənnət balamızın dünyaya gəlməsində bizə maddi və mənəvi dəstək olan Peşəkar həkimim, ginekoloq Vüsal İskəndərovaya təşəkkürümü bildirirəm. 19 may tarixində, 2021-ci il tarixində saat 16:06 dəqiqələrində sağlam, normal körpə dünyaya gəldi. Biz özümüzə böyük şərəf bilirik ki, şəhidin ailəsinin bu cür lazımi tədbirlər görüb, sağlam şəkildə ailə evinə yola salıb, yaxınlarına təhvil veririk. Qərib 44 yaşını Cənnətdə öz igid əsgərləri ilə, igid zabitlər, şəhid qardaşları ilə birgə keçirir və bizə Cənnətdən Cənnəti göndərib. Biz bugün onun qızını, Cənnəti evimizə aparırıq. Qeyd edək ki, bugün şəhid polkovnik leytenant Qərib Baxşəliyevin həm də doğum günüdür. O, 1977-ci il mayın 22-sində Bakı şəhərində doğulub. 2020-ci il noyabrın 3-də Zəngilan istiqamətində xidmət avtomobilində düşmənə əsir düşməmək üçün silahı ilə özünə başından açdığı atəş nəticəsində şəhid olub. Qərib Baxşəliyev 2-ci şəhidlər xiyabanında dəfn olunub.